Peyğəmbər deyirlər belə idi. Yanında hər kəs özünün əzizləndiyini hiss edirdi. Özü bu, birində olurdu, birində olmurdu kimi deyil. Məsələn, biri ilə isti münasibətdir, biri ilə soyuq münasibətdir, biri ilə gülər üzdür, biri ilə gülər üz deyil. Hər kəsinə aram, vaxt ayırır və hər kəs onun yanına gəlsəydi, çıxanda deyir ki, mənə əzizlədi. Elə bilirdi, xüsusi onu əzizləyib. Sonra başa düşürdülər ki, yox, Peyğəmbərin yanına kim gedirsə, Peyğəmbər onu əzizləyir və onu hiss elətdirir ona. Gedirsən, oturursan, özünü əzizləndiyini hiss edirsən. Hər kəsi dinləyir. Xüsusiyyətləri də bu Peyğəmbərin. Bir Peyğəmbər hər kəsi dinləyərdi. Heç kimi alçatmazdı. Peyğəmbərin belə bir xüsusiyyət olmadı. Hətta düşmənləri deyir belə xəstə olanda gedib onlara baş çəkərdi. Başına zibil tökür bir arvad onun hər gün. Bir gün keçir deyir, a, yoxdur bu. Bugün zibil tökmə, nə olub deyir, xəstələnib, gedək ziyarətinə. Dünya görər görəsən bir də belə bir insanı.